Tibbi Rehabilitasiya Mərkəzində müalicə olunan Qurbanova Gözəl Vüqar qızının qızıl sırğaları tibb bacısı tərəfindən oğurlanıb. Bu barədə Kanal 13 reportyor az saytının baş redaktoru Arifə Əliyeva məlumat verib. Onun sözlərinə görə bibisi nəvəsi Gözəl həkimlərin səhvi ucbatından anadan olarkən travma alıb və qolundan əlildi. Buna görə də müxtəlif xəstəxanalarda müalicə edilir. Sözü gedən oğurluq hadisəsi də bu il sentyabrın 30-da baş verib. Reportyor.org saytının baş redaktoru deməli Arifə Əliyeva. Deməli mənim bibimin nəvəsidir Qurbanova Gözəl Vüqar qızı. Sentyabr ayının 30-undan gördüyünüz kimi bu tibbi rehabilitasiya xəstəxanasında müalicə almaq üçün yatırılmışdı. Oktyabrın 11-də bu müalicəsi, müayinə və müalicələri bitmişdi. Müalicə olunduğu ərəfədə bunların bu xəstəxanaya daxil olanda uşaq elə bir ki ana uşaqdan ayrı vəziyyətdə olduğu üçün uşaq tək olur burada. Tək olduğu müddətdə də tibb bacısı bu xəstəxanada uşağın qoldan əlil uşağın sırğasını qulağından açır ki, müəyyən prosedur qaydaları var ki, o prosedur qaydalarında uşaq qızıl sırğadan olmaz. Uşaq da hal-hazırda onu heç bir söz demədən qulağından verir həmin tibb bacısına. Tibb bacısı da deyir ki, mən saxlayıram, çıxanda sənə verəcəm. Çıxanda da uşaq sırğasını tələb etdiyi müddətdə deyir ki, sənin qızıl sırğan itibdir. Qızıl sırğanın da cəmi qiyməti bir 3-4 qram qızılında olar ki, bu uşağın sırğasına gördüyünüz bu xəstəxanada göz tikilibdir. Mən indiyə kimi rüşvətxor həkimlər eşitmişdim, ancaq belə bir faciə, nə bilim, belə bir müsibət, əlil bir uşağın qızıl sırğasına göz dikməyi eşitməmişdim. Dəfələrlə uşaq bərpa mərkəzində, uşaq nevroloji xəstəxanalarda da müalicə və müayinə alınır. Ancaq belə bir biabırçı vəziyyət hələ mən eşitməmişdim. Ümumiyyətlə, indiyə kimi mən səhiyyə sistemində, nə bilim, rüşvətxorluq eşitmişdim, bunu eşitməmişdim. Mən indi gəldim, baş həkimdən biz bir neçə gün bundan öncə gəldik, məlumat verdim, özümü təqdim elədim. Dedim ki, bəs belə bir şikayət daxil olub. Uşağın atası deyir ki, mən çox utanıram. Heydər Əliyev fondunun dəstəyinlə sən bunu müalicə elətdirirsən, axırda uşağımın qızıl sırğasını çıxartdırır. Əgər Heydər Əliyev fondu bu uşağı göndərmişsə bura, müalicə üçün göndərmişdi, deməmişdilər ki, burada həkimlər bunun qulağından qızıl sırğasını açsınlar. Mən bunu başa düşə bilmədim. Bəs baş həkimlə görüşdünüz, nə dedi görüş zamanı? Görüş zamanı baş həkim bütün tibb bacılarını ora dəvət elədi. Bütün onları soruşdu ki, hətta tibb bacıları utanmadan uşağın anasına elə bir iftiralar atırlar ki, ümumiyyətlə ictimai nüfuzə xəlal gətirən bir şeylərdir bunlar. Kimə sənə ixtiyar verib ki, belə bir şeyləri edəsən? Bunlara aiddir, bizdə çoxlu sübutlar da var ki, onlar orada nələr danışdılar, nələr dedilər. Nəsə, sözüm onda deyil. Baş həkim qeyd elədi ki, baş tibb bacısı bugün məzuniyyətdədir. Ayın 30-una kimi bizə vaxt verin. Hətta qeyd elədi ki, mən o sırğanı ödəyəcəm sizə. Mən istəmərəm ki, kimisə qəpiyi və yaxud da onun nəyinəsə göz tiksinlər. Bizə bunu söz verdi ki, uşağın qızıl sırğası ödəniləcək. Hətta işçilərinə dedi ki, belə hamınız atışıb o uşağın qızıl sırğasını ödəməlisiniz. Bunlar da dedi, biz də arxayın olduq ki, evi yoxdur, ödəsinlər uşağın qızıl sırğasını. Ancaq qızıl sırğasını ödəyəndən sonra da biz ictimaiyyətə məlumat verməliyik ki, uğramışdılar və yaxud götürüb nə edəmişdilərsə qızıl sırğanı eyni bu tibbi rehabilitasiya xəstəxanasının həkimləri ödədilər. Bunu da demək məcburiyyətində idi. Nə baş verdi? İndi gəldim, baş həkim yoxdur dedilər. Baş tibb bacısından görüşdüm. Baş tibb bacısı qeyd elədi ki, bəs dedi ki, ola bilməz, əlbəttə ki, bunlar təqsib elədi. Ancaq baş həkim demişdi ki, biz sırğanı alıb ödəyəcəyik. İndi deyək ki, ola bilməz, bizdə belə bir prosedur olmayıb indiyə kimi. Ancaq baş həkim özü deyir, qeyd elədi ki, burada hətta bir dəfə başqa bir şalvar oğurluğu da olmuşdu. Təsəvvür edirsiniz xəstəxanada, biabırçı bir vəziyyətdir. Uşaq qeyd edir ki, qulağından qızıl sırğanı, saplarını kəsib, tibb bacısı. Uşaq dediyinə görə mətanət adlı tibb bacısıdır. Buradaydı mətanətə mən sual verdim. Tamamilə təkzib edir. Əlbəttə ki, özünü insan olaraq mən hacıyam, hacı xanımam, bunu etmərəm. Belə bir sözlər dedi, mən əlbəttə ki, bu sözlər, biz bunları çox görmüşük. İndi mən uşağın o vəziyyətini, əgər kimsə o vəziyyətdə qoldan əlil bir uşağı Azərbaycan səhiyyəsində onun qulağındakı o 3 qramlıq sırğıya göz dikirlərsə, mən səhiyyədən danışmaq istəmirəm. Mən xahiş edirəm ki, bunu ictimailəşsin. Bəlkə növbəti qurbanlar və yaxud da bu xəstəxanada kimsə onun qurbanına çevrilirsə, bunlar ictimaiyyətə açılsın ki, yəni gələcəkdə bu prosedurlar, bu qaydalar baş verməsin. Mərdəkan qəsəbəsində yerləşən Azərbaycan Respublikası Səhiyyə Nazirliyinə tabi olan
tibbi reabilitasiya xəstəxanasına gəldik. Kanal olucularına müraciət elədik ki, xəstəxanadan bu məsələ ilə bağlı, yəni bu sırğanın, uşağın qulağından sırğanın götürülməsindən bağlı bizə informasiya versinlər. Hansı formada olduğunu biz araşdıraq ki, qərəzli şəkildə informasiya verməyək. Amma buna baxmayaraq mühafizəçi qovlar, mühafizəçi baş tibb bacısından danışdı, dedi ki, baş həkim burada yoxdur. Baş tibb bacısından danışandan sonra kanal 13-ün əməkdaşlarını, yəni məni içəri buraxmadılar, imkan vermədilər ki, burada nə baş verib, hansı vəziyyətdir, yaranmış situasiyanın necə olduğunu biz araşdıra bilək. Amma gördüyünüz bu məhsə bizim içəri daxil olub bu məsələni araşdırmağımıza imkan yaratmadı. Sonda qeyd edək ki, qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq.